Astara'da maşın körpüden aşıp su arkına düşen avtomobilin sürücüsü dünyasını değişip. Gece saatlerinde yeni Ələt Astara magistralında hadisə baş verib. Astara'nın Şah Ağacı kəndinde 53 yaşlı Cəllabat sakini Fazil Quliyev idarə etməni itirib və minik avtomobili körpüdən aşaraq su arxına düşüb. Nəticədə sürücü dünyasını dəyişib. Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xüsusi xilasetmə hissəsinin 6 nəfər canlı qüvvəsi xüsusi alet və avadanlıqların köməklə deformasiya uğrayan avtomobildən mərhumu çıxara bilib. Fazil Quliyevin meyti məhkəmə tibbi ekspertiza patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Səs TV, Astara.